Həsən, başa düşdün bunu? Tam Yox. Biz bilirik ki N sayda bitlə N bitlə 2 üstü N qədər rəng yarada bilərəm. Düzdür mü? P bərabərdir. Yəni düsturumuz belədir. P bərabərdir 2 üstü N. Yəni mənə N-i ver, sənə P-ni qaytarım. P nə idi? Təsvirdəki rənglərin sayı. 5 bitdisə orada 32 dənə rəng var. 7 bitdisə 128 dənə rəng var. 256 bitdisə 256 dənə rəng var və s. Bizim şəkilimizin həcmi 16 MB-dır. Və təbii ki, həcmi formalaşdıran nədir? Üfüqi və şaqili nöqtələrin sayı və hər bir nöqtənin dərinliyi. Bunları bir-birinə vuranda həcm olur. Hal-hazırda mən nə nöqtəni bilmirəm, nə də dərinliyi bilmirəm. Nəyi bilirəm? Yalnız həcmi bilirəm. Nöqtəni N ilə götürürəm. Hər bir nöqtəni N bitlə götürürəm. N bit olanda N bit. Həcm olub 16 megabayt. Rəngi 256-ya qədər azaldılmışdır. O deməkdir ki, P-ni 256 ediblər. Yaxşı, mənim P palitra 256-dırsa, onda N nəyə bərabər olar? 8 bitər. Elə deyil. Çek. Ben... Onda N 8 olanda da həcm olub nə? 4 megabayt. Yəni 8 bitdə olub 4 megabayt. N bitdə 16 megabayt imiş, 8 bitdə 4 megabayt. Tənasüblə burada vururam çarpaz. 4-ü N-ə vururam, olur 4N. 8-i də 16-ya vururam, eləyir 128. N də bərabərdir 128-i bölürəm 4-ə. N-i tapıram nə qədər? 2 üstü 7-nin 2 üstü 5, 32. N tapdım 32 bit. Və məndən nəyi soruşur? Palitradakı rəng. N 32 isə P nəyə bərabərdir? 2 üstü 32-yə. Doğru cavab B variantı. Aydın olmadı. Aydın ABS modemin ötürmə sürəti bu qədərdir. Failin ötürməsi 20 saniyə başlayan onun həcmi kilobaytla ifadə edilir. Deməli bizim V-miz B bərabərdir. 4096 küsü neçədir? 12. Vurulsun 1000. Bu 4096 1000 deyil. Mən də onu 4096 vurulsun 1000 kimi yazıram da. Yəni 4096 2 üstü 12'dir. Bitti ama. Bitti. Görünsün saniye. Ve bütün metnin failin ötürülmesine 20 saniye vaxt gelir. P beraber de 20 saniye. Ve mənə həcmi istiyor. Şu neye beraber uşağı? Düsturumuz var edir. V vurusun T. Düzdür. Yani 2 üstü 12 vurulsun mini. Vurmalıyam 20'ye. Bölməliyəm nəyə? Kilobayt ilə ifadə edilsə bit bu bitindən alınacaq. Bitdən kilobayt gedir neyini? 2 üstü 13'e bölürük. Düzdür. 2 üstü 12 ilə bu gedər. Qalar 2 qalar. 2 ilə də 20 gedər. Nə qalar? 10 qalar. O zaman nə olacaq? Mini də 10'a vuranda nə olacaq? Minin yanına bir dənə sıfır atacaq. 10.000. Düzdür. Aydın oldu. Oldu. Kompüterin yaddaşına olan fail Unicode üsulu ilə kodlaşdırılmış 2056 simvoldan ibarət mətndən və 100-100 piksel ölçüsündə olan 4 rəngli paletlərdə kodlaşdırılan raster görüntülərdən ibarətdir. Bu fail haqqında doğru fikri seçin. Deməli biz nə edirik? Mətni ayrıca hesablayırıq. Şəkili ayrıca. Əvvəlcə gəlin mətni hesablayaq. Görək bizim mətnimizdə nələr var. Mətn bərabərdir. Fail Unicode-da hesablanıbsa bunu iki, vurdum 2'ye. 2056 simvoldan ibarətdir. 2056 simvoldan ibarətdir. Aha. 2056'ya vuracaq. 2056. 2056. 2'ni bırak 2056'ya bırak. 2056'ını getirmir ama 2'nin kuvvetine.
256 olsaydı səssiz yazardım. Bunu da bırak 2056'ya. 2056'ya. Bunu vuranda görəsən nətər edeyim? 2056'nı 2'ye vuranda. 2056'nı vurdum 2'ye. 4112. Düzdür. 4112 byte. Gəl şəkili hesablayaq. Görək şəkilimizdə nə var? 100-100 piksel ölçüsünde. 100'ü vurdum 100'e. 4 rəngli. 4 rəngli deyilsə 2 bitlə kodlaşdırır. O da vursun 2'ye. Bu da eləyir nə qədər? Deməli 100'ü 100'e vururam. Onu da vururam 2 bitlə. Ama bu bitlə de bu byte'landır. 100'ü 100'e vuranda eləyir mi? Nə qədər? 10.000. Düzdür. 2'ye de vurak. 2 yanında 4 tane 0. 1, 2, 3, 4. Bit. İndi görək. Mətn 412 deməli 4112 byte. Bizə nə deyir? Doğru fikirləri deyir seçin. Mətn informasiyasının həcmi 32896 bitə bərabərdir. 4112 almışıq. 4112. 4112 byte-dan bitə gedəndə 8-ə vurmaq lazımdır. 32896 bit. Deməli birinci doğrudur. Bir təsvir olan piksellərin ümumi sayı 100'e bərabərdir. Bir təsvir olan piksellərin ümumi sayı yox. Ümumi sayı o deməli nəyə bərabərdir uşaqlar? 10 deməli 10.000-ə. Üfüqü və Şaquli hərəsi 100'dür. Ümumi sayı 100'e bərabər deyil. Bunu çıxdı. Failin ümumi həcmi 4112 baytdır. Yalan deyil. Elə təkcə mətnin həcmi o qədər idi. Bu da getdi. Hər bir təsvirdə bir piksel 2 bitlə kodlaşdırılır. Doğru deyil. Və sonra mətn informasiyasının bir simvolu bir baytla kodlaşdırılır. Bə. ASCII deyil. Unicode deyil burada. Unicode deyilsə 2 baytla kodlaşdırılır. Bu da yalan deyil. Deməli doğru nə oldu? Doğru oldu. Bit 1-lə 4. Sən bilə yazmışdın. Yani. Belə yazmışdın. Grafik təsvirin rənglərinin sayı 4096'dan 64'e kadar azaldı. 4096, P 4096 olarsa N neye beraber olur uşaqlar? 12. 12'ye. 12 biter. 64 olarsa P1 olsun, bu da P2. 64 olarsa N neye beraber olar? 6'ya. 6'ya. Əvvəl 12 manata aldığım kitabı 6 manata alıramsa, qiymət nətər dəyişdi? 2 dəfə azaldı. Belə yazmışsınız? Belə yazmışdın? Yoxsa yazmamışdın? Burası yazmamışdın bunu. İki dəfə azaldı. Işıq lövhəsi diod lampalardan ibarətdir. Hər lampa 4 vəziyyətdən birində, qırmızı, sarı, yaşıl, göy ola bilər. 89 müxtəlif siqnal ötürmək üçün lövhədə ən az neçə diod lampa olmalı? Uşaqlar, biz adətən hər şeyi 2-nin qüvvətinə yazırıq. Yadınızdadır da. Niyə 2-nin qüvvətinə yazırıq? 2-dən xoşumuz gəlir. Niyə? Ona yox. Sadəcə ora kompüterdə hər şey 2 vəziyyətdə olduğuna görə 1 və 0. Biz hər şeyi 2-nin qüvvətinə yazırıq. Ama burada istisna hal var. J 4 ve 4'ün kuvvetine yazılır. Biz tahmalıyız ki 4 üstü neçə 89 eləyir. 4 üstü heçnə 89 eləmir. Ama 89'dan sonra gələn ilk 4'ün kuvvetine yazılan ədədi tapmalıyıq. Necə ki 2'də olanda eləmirdik. 89'dan sonra gələn ilk 4'ün kuvvetinde olan ədəd. Deməli 4'ün kubu eləyər nə qədər? 64. Elə deyil. 4 üstü 4 256. 89'dan sonra gələn ilk 4'ün qüvvətində olan ədəd 256'dır. O da 4 üstü 4'dür. Və bizə 4 bit lazımdır. Burada cavab olmalıdır 4 bit. Polat 4 bit yazmışsan yoxsa 4 üstü 4 yazmışsan?
Ya 4 bit yazmışım. Aa, düz yazmışsın. Ama bu sualı yazmamıştın da ha? Bu sualı sesen doğru. Hayır, o öyle yazmamıştım. Ağız informasiya modelinden istifadə etməklə 7, 8, 9 rəqəmlərindən 8'in təkrarlanmadığı deməli neyinə? 3 rəqəmli ədəd 8'in təkrarlanmadığı 3 rəqəmli ədəd düzəlt. Deməli 3 rəqəmli ədəd deyirsə bizə, onda biz neyəcəyik? Ümumi olaraq olacaq 3 rəqəmli ədəd deyirsə 3 rəqəmli olacaq. 3 vurulsun 3 vurulsun 3. 3 vurulsun 3 vurulsun 3. Bunda ümumi sayı 27'dir. Sonra oradan neyin təkrarlanmadığı deyir? 8'in təkrarlanmadıqlarını çıxacaq. 8 olmasın. Yəni neye çıxacaq orada? 800 88 800 83 800 sonra 900 88 800 98 800 38 800 sonra ne kaldı? Yani burada 3D rakam 7 dedi. 8 Yani demeyin. 7, 8, 9'lardan ibaret. Hedef 8'in təkrarlanmadığını çıxırıq da bunların. İmumi hal 27'dir. 8'in təkrarlanmadığını Yok, çıxırıq. siz sadece orada 3 yazıpsınız. Orada ədəd 7 dedi yani. Harda üç yazmış ha? 883. Ha, burada. Burada yazmış ha. 888 888 78 87 yazmamışam bunların içinde. Yani bu 87 olsun. Sonra ne kaldı? Hansılar yazmadı? 1, 2, 3, 4, 5 sonra 770 788 yazmamışam. 788 788 887 yazmışım. 988 889 da yazmışım. 888 98 1 2 3 4 5 6 deməli 8'in təkrarlanmadığı 789. Yox, orada bir dənə olur. Elə bir nəsə qalıb. 1, 2, 3, 4, 5, 6. Deməli 7, 987 var o. Yox, 987 də bir dənədir. 988 yazmışam. 889 yazmışam. Yox. 889 yazmamışam aha. 8 təkrarlanır da burada. Başqa qalmadı məncə. 27-dən də bunun sayını çıxanda 7 çıxanda 20 almalı. Sən də 20 yazmışsan. 16 yazmışsan. Evet, 16 yazmışım. Sən çox qalmışsan. Bəlkə sən çox da baxa görəsən deməli 778 770 bunu niyə yazmış? 779 aid deyir axı ona. 8'in təkrarlanmadığı deyir də. 787. 8 təkrarlanmamalı deyir burada. 8 təkrarlanmamalı. 778'de bir dənə 7 var, 8 var da. Burada ümumiyyətlə 8 yox. Sən mümkün olanları yazmışsan, mümkün halları nə hansılardır? Bunları çıxır. 789. Yəni İmumi 3 rəqəmi deyirsə 333 27. Burada 7'nin 8'in təkrarlanmadıqlarını yazırıq. Belə olur. Sonra ədədin onlu sayı sistemində yazılışı. 2 üstü 141.
2 üstü 141 ədədi. Deməli, ikili sayısının bir yanı 141 dənə sıfır deməkdir. Bir 141 sıfır. Bu getdi bura. Hara? 2 141. Bir yanda 141 ədəd. İkili sayı sistemində bir yanda 141 dənə sıfır deməkdir. Bu getdi B, getdi bura. Sonra 8-ci sayı sistemində yazılışda vahidlərin sayı 2-yə bərabərdir. 64 üstü 2. 64 üstü 2. Deməli 2 üstü 6 üstü 2 deməkdir. Düzdür. 2 üstü 12. Bunda 8-ci sayı sistemine keçirilən de 2 üstü 3 üstü 4 olur. Bu eləyir 8 üstü 4. Bir yanda 4 dənə 0. Bir yanda 4 dənə 0 var. 8-ci sayı sistemine 4 ədəd 0 rəqəmi mövcuddur. Bu getdi hara? 3-ə. 64 getdi C-yə. Daha doğrusu C getdi 3-ə. 8-ci sayı sistemində vahidlərin sayı 2-yə bərabərdir. 8-ci sayı sistemində yazışında 3 ədəd 0 rəqəmi mövcuddur. Hansında 3 ədəd? 47 ədəd 0 rəqəmi mövcuddur. 8-ci sayı sistemində yazışında 47 ədəd 0 rəqəmi mövcuddur. O bir yanında 47 dənə 0 olmalıdır. Bir yanda 47 dənə 0 olmalıdır. Bir yanda 47 dənə 0. Yəni 8 üstü 47. 8 üstü 47-ni də, 8 üstü 47-ni də 2-nin qüvvətinə yazsaq, 2 üstü 3 üstü 47 olar. Elə hədəfi yoxdur orada. Bu da bərabərdir. 3, 7, 21, 3, 4, 12, 14. Yox. 8-ci sayı sistemində vahidlərin sayı 2-yə bərabərdir. 800 üstü 4. Bir yanda 4 dənə 0. Vahidlərin, yəni birlərin sayı 2-yə bərabərdirsə, bu bir yanda 4 dənə 0 deməkdir. 47 ədəd 0 rəqəmi mövcuddur. Deməli, B. Bu yazısında vahidlərin sayı 2-yə bərabərdir. 579-u gəlin 8-ə bölək görək nə alırıq? 8-ə böləndə 57 8-ə 7 dəfə. 7 8-im 56. Buradan 1 19 8-ə 2 dəfə. 2 8-im 16. Burada 3 qalır. 72 8-ə 9 dəfə. 72. Burada 0 qalır. 9 8-ə 1 dəfə. Bir dənə 8-im 8. 1 qalır. 1 1. Birlərin sayı 2 oldu. Deməli burada sasında vahidlərin sayı 2-yə bərabərdir. Bu A getdi bura. Bir dənə bizim nəyimiz qaldı? 8-ci sayı sistemindəki yazışında 3 ədəd 0 rəqəmi mövcuddur. 3 ədəd 0 rəqəmi mövcuddur. Bunu böləndə hansını böləndə 3 ədəd 0 oldu ki? 579 böldük. 1, 1, 0, 3 aldıq. O olmadı. 47 ədəd 0 rəqəmi mövcuddur. 47 ədəd 0 rəqəmi mövcuddur. 8 47 olmalıdır. Onda 2 üstünə yazanda 2 üstü 3 üstü 47. Elə bir şey yoxdur ha burada. Məncə bunlar düz gəlmir. B, A, C belə olmalıdır. 8-ci sayı sistemi yazısında 3 ədəd 0 rəqəmi var. 2 üstü 141, gəlin belə eləyək. Bir yanda 141 dənə 0 deməkdir. Onu da 8-ci sayı sistemine çevirsək, əgər 141-i bölmə, deməli 2 üstü 141-i mən yazmalıyam 2 üstü 3 üstü neçəsə. 141-i 3-ə böləndə 141-i 3-ə böləndə 141-i 3-ə böləndə. Yəni 2 üstü 3 üstü 47. Yəni eləyir 8 üstü 47. Elə ədəd var. 47 ədəd 0 rəqəmi mövcuddur. Bu onda gedir. E gedir bura. Bu da getdi. 3 ədəd 0 rəqəmi mövcuddur. 64-ü 579-u da böldüyü olmadı. Cavab bu olacaq. Bunu yazmışdın. Yazmamışsın. Seksen yediden oyunu zaman çatıramadım.
Vaxt aparan suallardır. Bunun indeksini görmürəm uşaqlar. Bunu mənə deyin. 491 nədir? 491'de x'dı. Aha. 2221'de de 8x sayısını verdim. 21'de 8. Ne deyir bize? X'i müəyyən eləyin. İfadənin qiymətini tapın deyir. Hələ gəl əvvəlcə X'i müəyyən eləyək. Olacaq 4 X'in kvadratı üstə gəlsin 9 X üstə gəlsin 1. 0, 1, 2, 3 bərabərdir. 2 vurulsun 8'in kubu. 8'in kubu 8 özü 2 üstü 3 deməkdir. Düz deyil. 8'in kubunu belə yaza bilərik de. 2 üstü 3 üstü 2, 3, 3. Onu da 2'ye vuranda bu 2 üstü 9, 2 üstü bu eləyir 1024. Məncə düz eləyir. 2 vurusun 8'in kvadratı. 128. 2 vurusun 8 üstü 1, 16. Plus'da 1. Deməli 4x'in kvadratı üstə gəlsin 9x bərabərdir. Bu bir bu yana gələndə bundan gedəcək. 1024'ün üstünə 128 gələk. 1024'ün üstünə gələk. 128. Onun da üstünə gələk 16. 1168. Deməli bu yana keçək. Minus 1168 bərabərdir 0. Bu hara gedir sonra? Diskriminant bərabərdir. 81 plus 168'i vurmalıyam 4 16'ya. 18.688. Üstə gəlinsin 81. Bundan da kök alanda nə çıxacaq? 137. X bərabərdir. Deməli, mənfi 9 plus 37 minusun götürmürük də 137 çıxdı. Bölünsün 8-ə. 137-dən 9 çıxaq. 128 onu da 8-ə bölək 16. Deməli, bu 16-da say sistemiymiş uşaqlar. X-i tapdıq 16. Texniki səhv etməmişik isə düz danış. Sonra nə deyir bizə? Bunu deyin, gözüm görmür. 42 indeksində nədir? X'de, hamsında X'de. 42 16'lıqda çıxacağım 16 16'lığı. Ondan da çıxacağım 4 16. Belədir. Ben. Bizə demir neçəli say sistemini hesablayın. Onluqsa demir burada. Hayır. Ha, onda elə 16'da hesablayın. Tamam. 42'dən 16 çıxıram. 16 say sisteminde. 16, bu da 16. 2'dən 6 olmaz. 16 geldim üstüne. 18'den 6, 12. Yəni C. 3'den de 1, 2. 2C. Onunla ne çıxırıq? 4 çıxırıq. Düzdür. Bu sual düzgün değil de. Bu vaxt uşaq bunu neyse sadırız. Deməli 12'den C. 4, 8, 18. Burada oldu. Əgər texniki səhv eləməmişsə 16 sayısını da 1,8 aldı. Fail ünlü kod üsulu ilə kodlaşdırılmış 245 simvoldan ibarətdir. Deməli, mətn də var, şəkil də var. Yenə də ayrı-ayrıqda tapırıq. Mətn də tapırıq. Şəkil də tapırıq. Mətn də tapırıq şəkil. Deməli, əvvəlcə gəlin mətni tapaq. Mətn. Unicode sistemində kodlaşdırılıb. 245 dənə simvolum var. Vururam 2 bayta. 2, 5'im 10.
Bir yadda 2 4'üm 8 9, bir yadda 2 4 bir de 5. 590 bayt mənim mətnim var. Şəkil nətərdir? Şəkil də deməli 10 276 ölçülü ibarətdir. 2 rəngli. Yəni bir bitlə kodlaşdırılıb. 10 vurulsun 276 bölünsün baytla deyə də 8-ə. 8-ə. 276-nı 8-ə böləyərək 276-nı 8-ə böləndə ara bölünmür axı bu. 10 276 ölçülü şəkildən ibarətdir və 2 rəngli monoxromdur. Bir bit. Onu vurdum 276-ya, onu da böldüm 8-ə. 276-nı böldüm 8-ə, vurdum 10-a. 345, bəli. Bu da elədir 345. Bunların birlikdə həcmini istəyir də bizdən, düzdür, ümumi həcmini. Yəni 345-in də üstünə gəl, 590-ı 935. 935 var. Avtomatik qurğu Unicode-da kodlaşdırılmış mətnə 8 bitlik ASCII standartı tətbiq etdi. Həcm 640 bitə bərabər oldu. Uşaqlar, 640 bit neçə baytdır? 80. Deməli, həcm 80 baytdır. Axı biz dərsdə demişik, ASCII-dən Unicode-a keçəndə həcm 2 dəfə artır. Yəni, özü qədər artır. Unicode-dan ASCII-yə keçəndə 2 dəfə azalır. Yəni, özü qədər azalır. Bu da 640 bit oldusa, deməli, özü qədər azaldı bu qədər oldu. Özü nə qədər imiş? 80 işte burada. Cavab oldu 80. 80. Özü qədər azalıb da. Bir şeyi 2-yə vuranda özü qədər artırmırıq. Ya 2-yə özü qədər azaltmırıq. 640 bit olub. Yəni 80 bayt olub. Deməli, özü qədər azalıb 80 olub. Deməli, özü nə qədər imiş? Özü qədər azalıb. Mətndə neçə simvol var imiş? Mətndə deyək ki, 80 simvol var imiş. Düzdür. 80 simvol Unicode-da eləyirmiş 160 bayt. ASCII-yə keçib eləyib 80 bayt. Özü qədər. Deməli, burada 80 simvol var. Bak, belə olanda biti böl 8-ə nədirsə demək simvolların sayı oldu. Cavab oldu 90. Aydındır. İndi görək səndən neçədən düz oldu. Saymamısan? 17. Bizim burada seçmədiyimiz var idi. Yox. Deməli 30'u 100, 17'si de x. 17 vurulsun 30'a 100'e. Bölünsün 30'a. 56 faiz. 57 faiz. İlk imtihan için yəni qənaətbəxş nəticədir. Amma mən inanıram ki, inşallah gələn imtahanlarda sən daha yüksək nəticələr göstərəcəksən. Burada bəzi çətin hesablanan, yəni vaxt aparan suallar var idi. Yəni əslində mən razıyam ki, bu tipli sualların olması ürəkaçan deyil. Amma belə götürəndə bu sualların biz mövzuları bizim keçdiyimiz mövzulardır. Yəni kompüter qrafikasına qədər mövzuların hamısını yazmaq olar. Uşaqlar, bizim 5 dəqiqə vaxtımız qalır. Bugünlük yekunlaşdıraq.